Gülməmməd Nəzir oğlu Gülməmmədin. Buyurun, gəlin. 90 yaşı tamam olur. Böyük Vətən müharibəsinin 1408 gün çəkən Böyük Vətən müharibəsinin 60 yaşı tamam olur. Gülməmməd kişini Səliyanda tanımayan yoxdur. Onu bir etalon kimi biz qəbul edirik. Yaman gəlir İskəndərlə görüşür. Söhbətdən sonra İskəndər ona belə bir söz deyir. Bir hamilə bilirdi ki, sən mənim atamın dostusan. Lakin bir atam bilirdi, bir mən bilirdim ki, sən sağ... Gülməmməd Nəzir oğlu Gülməmmədin. Buyurun, gəlin. 90 yaşı tamam olur. Böyük Vətən müharibəsinin 1408 gün çəkən Böyük Vətən müharibəsinin 60 yaşı tamam olur. Gülməmməd kişini Səliyanda tanımayan yoxdur. Onu bir etalon kimi biz qəbul edirik. Və onun həyatı, təsəvvür edin ki, misal üçün, mən buranı təşkil edəndə, nəzərdə tutmuşdum ki, üç... O vaxtdan bəri namaz qılıb, oruçdur, işləyən yoldaşları buna xəbər tutmuyordu. Bu, bizi üçün bir örməkdir. Gülməmməd kişi haqqında hamımız fətifçirdədir. Oynamamız istəyərlər. Bunu kişidən çalan olsa, oynamağa hazır saxlar. Ona görə də mən bu kitabdan bir epizodla Gülməmməd haqqında söhbətlə başlamaq istəyirəm. Ağsaqqalın nüfuzu haqqında burada çoxlu misallar var. Biri də belədir ki, Makedoniya İskəndərin 17 yaşı olanda atası Filip dünyada köçür. Dövləti görür ki, bacara bilməyəcək, məlum olacaq. Ona görə də elçi göndərir İndirazara ki, İskəndərə dövüşməyək və sən Afinanı dağılma. Yaman gəlir İskəndərlə görüşür. Söhbətdən sonra İskəndər ona belə bir söz deyir. Bir hamilə bilirdi ki, sən mənim atamın dostusan. Lakin bir atam bilirdi, bir mən bilirdim ki, sən satqınsan, sən atın. Ondan sonra görmüşsünüz də, görəcəklər də, işləyəcəklər də, ancaq insanın insana qayğısı həmişə lazım olurdu. Və mən burada bunu təşkil edəndə bununla bir şey nəzərə almışam ki, biz, gəlin yığışalım, kimin qruplu datası var, hamısını qeyd edəyəm. 55-di, 60-di, 70-di, 75-di, 80-di, biz burada pul göndəriblər. Mən də bir yana başlayacaqdım ki, var səlləmək edəyiz. İndi gəlin biz səniyanlar, özümüz özümüzü yaşadalım. Gülməmməd o yaşadın mı? 41'in öğün adı gülsünler başlandı. Bu müharibə. Döyüşen de gelip çıkmışım derim birazda. Ya o bir man haray şu. Ben gel çıkmışım derim birazda. Leningrad cezasında ama işlerce orada yanılmışa. Oradan da gelip ağır vəziyyətdən, Leningradın ağır vəziyyətində, əldən gələn vaxtında parçala qalmışdı. Baxdığa görə nə doktor tapıldı, nə marla, oğuzla bir şəxsəqlərimiz var, 5 il adamımız var. Tadişənlər uzun yaşasa, 123 yaşı da Təzbirdə içəri orada yarımçıq dedim, mən gedirəm. Mən də Gülməmmədlə bir aşağısı, bir 40 ildir salam mələk yoldaşlığı onunla bir yerdə işləmişim. Yəni ona görə də mən tələsib gəldim. Nə qədər elədə ki, otur dedim, yox, mən oturmayacam, mən söz vermişəm harcılarda ki, hökmən gəlmədim. Mən bu günlərin üzüstündə danışılıb deyil, lazım olan fikirlər deyiblər. Mən 3-4 kəlmə öz ürək sözümü demişim. Ürək müəllim həqiqi mənada əsli müəllim. Dərhal, bilmirəm, haradan çıxdılar bu körpü düzəltdilər, bu ev dərbçilər. Oradan hərbçilər keçdi Abdayı. Elə bir dağın döşündən gəldilər. Mən bunu birinci il, yılın ikinci
içerisinde memur şahidi. Ve bizim formalaşmamızda, bizim terbiye almamızda Gülmemel Mellim gibi pionir, kamçamol işçilerinin çok önemli olur. Tutmuştum ki, üç... O vaktan beri namaz kılıp, oruç tutup, işleyen yoldaşlarım buna kadar tutuyordu. Bu, bizi için bir örneğiydi. Gülmemel kişi hakkında hamımız fetiştirdendi. Dünyada kötü. Dünya devleti görür ki, pazara bilmeyecek, mevhum olacak. Ona göre de elçi gönderdi. İtirazlara ki, İskender'e. Dövüşmeyek. Ve sen afı yanında dağılma. İmam gelip İskender'le konuşur. Söhbetten sonra İskender ona böyle bir söz deyip. İlham ile bilindi ki sen benim atamın dostusun. Lakin bir atam bilirdi, bir ben bilirdim ki. Sen sahtınsın. Her rayonun içtimai siyasi hayatındaki roluna, semereli emek faaliyetine, Böyük Vətən müharibəsində göstərdiyi şücaətə görə qələbəmizin 60 illiyi və anadan olmasının 90 illiyi münasibətilə müharibə və əmək veteranı Gülməmməd Nəziroğlu Gülməmmədov Sadır rayon Ağsaqqallar Şurasının fəxri fərmanı ilə təltif edilsin.